Davud peyğəmbərin Zəbur kitabı, ruhani nəğmələr, 48-ci məzmur. Rəbb böyükdür, tarımızın şəhrində, onun müqəddəs dağında həmd çox layiqdir. Şumal ətəyində Seyhun dağının ucalığı gözəldir, bütün aləmin şadlığıdır. Büyük padişahın şəhridir, tarih onun qalalarındadır. Tarih özünü bu şəhrin pənahı görsədir. Bax, padişahlar bir yerə yığılırlar, birlikdə gəldilər. Seyhuni görüncə heyran qaldılar, qorxuya düşüb qaçdılar. Uşağını doğan arvadın ağrısı kimi titrəmə orada onları tutdu. O zaman kimi ki, sən şərqdən əsən qüvvətli yellə Tərşişin cəmlərini sındırdın. Qoşunların Rəbbinin şəhrində, tarımızın şəhrində nə eşitmişik, onu da gördük. Tarı onu əbədə kimi bərqərar edəcək. Sənin məbədinin içində ey tarih, məhəbbətinin barəsində dərin düşünürük. Necə ki, aydındır ey tarih, həmdində yerin o biri başlarına qədər çatır. Sağ əlin salihliklə doludur. Hökümlərinin səbəbindən qoy Seyhun dağı sevinsin, qoy Yahuda şəhri şadlıq etsin. Seyhunun ətrafını cəzib dolanın, onun burclarını sayın. Hisarlarına yaxşı baxın, qalalarına tamaşa edin ki, gələcək nəslə nəql edəsiz. Bu tarih əbədə kimi bizim tarımızdır, əbədə kimi ölümə qədər bizə yol görsədədir.